Azərbaycan artıq günlərdir öz ərazilərini işğalçı rejimdən təmizləyir, müharibə davam edir və bir humanitar atəşkəs də var yenidən. Hazırki mərhələdə müharibə hansısa astanadadır? Xoş gördük Fərid bəy. Hazırki mərhələdə rəşadətli Azərbaycan ordusu ərazilərimizi düşməndən azad etməklə məşğuldur. Xeyli irəli getmişik. Faktiki olaraq düşmənin belini qırmışıq. Çox qısa müddətdə, mən müddət deməyim, çox qısa müddətdə biz ümumi işğal olmuş ərazilərimizə nəzarəti həyata keçirəcəyik. Bir sıra yerlər var ki, onlar da bizim faktiki nəzarətimizdədir. Amma görünür taktiki strateji səbəblərdən hələlik onlar açılmır. Heç bir qorxuya, heç bir həyacana əsas yoxdur. Azərbaycan öz ərazisini işğaldan azad edir və heç bir tərəddüd filan olmasın. Dünyadan buna baxış necədir? Olsun dünya hansı qaydada istəyir, baxsın. Dünya onsuz da ikili standartdan yanaşır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Gəncəyə bilirsiniz ki, erməni faşistləri ikinci dəfə ballistik raket attılar. Orada bizim şəhid olan qardaş bacılarımız oldu, övladlarımız oldu. Allah onlara qəni-qəni rəhmət eləsin. Dünya yenə də bir növ sustu. Düzdür, bizim tərəfimizdən deyək ki, Azərbaycanda olan xarici ölkələrin səfirliklərinin nümayəndələri ora aparıldı, kütləvi informasiya vasitələrinin nümayəndələri aparıldı ora. Müəyyən qədər bu effekt versə də, amma bütövlükdə götürdükdə, dünya elə də belə bizim istədiyimiz kimi çox dərindən yanaşmadı, amma əslinə baxanda orada insanlıq əleyhinə cinayət törədilmişdi. Maraqlı tərəfindən ibarət ki, Gəncəyə raketlər atdılar, nafta alanda yenə az yaşlılar öldürülür. Mülki əhali hədəfə alınır düşmən tərəfindən, amma beynəlxalq təşkilatların, insan haqları təşkilatının real bir nə hesabatları görə bilirik, nə bir təpkisini görə bilirik. Baxmayaraq ki, bu beynəlxalq təşkilatlar dəfələrlə Azərbaycanı insan haqları məsələsində xeyli tənqid ediblər, xeyli müzakirəyə çıxarıblar bu məsələləri. Amma indiki halda biz o təşkilatların bir mövqeyini görə bilmirik. Niyə? Beynəlxalq təşkilatlar biz əvvəlcədən demişik ki, iri güclər ikili standartdan yanaşırlar hadisələrə. Onların maraqlarına uyğun nədir? O istiqamətdə yanaşırlar. Biz indiki halda onların maraqlarını uyğun addım atmırıq, onların maraqlarını pozuruq. Azərbaycan öz ərazisini düşməndən təmizləyir. Heç kəs də bir kənardan buna bir bizim istədiyimiz bu obyektiv reaksiyanı bildirmir. Əksinə nə deyirlər? Deyirlər ki, hər iki tərəfə çağırış edirik, atəşkəs elan eləsinlər, hücumları dayandırsınlar, müharibəni dayandırsınlar. Heç kəs açıqlaşına demir ki, ermənilər işğal olmuş ərazilərdən rədd olub çıxıb keçsinlər. Bütün bunları biz bilə-bilə, indi əvvəlki dövr deyil, 30 il əvvəlki dövrdə deyil, esirim olan dövrdə deyil, esirim dağılan dövrdə deyil, indi aradan xeyli müddət keçib, Azərbaycan kifayət qədər güclənib, Azərbaycan artıq bu bölgədə şərt qəbul edən tərəfdən, şərt diktə edən tərəfə çevrilir. Ona görə heç kəsə, heç nəyə baxmadan biz də öz ərazilərimizi düşməndən azad edirik. Bu bizim indiki mövcud olan sərhədlərimiz daxilində düşməni işğaldan azad edəndən sonra Azərbaycan hələ yeni baxacaq. Əgər hər hansı təhdid olacaqsa, mən hesab edirəm ki, təhdid olarsa da Azərbaycan daha başqa addımlar ata bilər və atmalıdır. Eşad bəy, Ermənistana Rusiyadan silah daşınması kimi bir iddialar var və iddialarda qeyd olunur ki, Rusiya hazırda da Ermənistana bir silahla, artilleriya ilə təmin edir. Bu informasiya nə dərəcə doğru ola bilər və əgər doğrudur olsa Azərbaycan tərəfi buna bir təpki verirmi? Biz silah məsələsində Rusiyanın dəfələrlə müsahibələrimizə də ittiham eləmişik. İndiki halda Rusiya rəhbərliyi bunu inkar edir. Deyir ki, bu kontrabanda yolu ilə Ermənistana silah daşınır. Onda da biz Azərbaycan qarşı tərəfdən, Rusiyadan o kontrabanda göndərənin kimliyini aşkar etməsini, onun barəsində tədbir görməsini tələb edirik və bu normaldır, belə olmalıdır. Ermənilər silah sursarıdan onsuz da çətinlik çəkirlər. Hətta gətirsələr belə, biz dronlarımız vasitəsilə, digər silahlarımız vasitəsilə onu məhv edəcək. Ermənistan ordusu da demoralizə olunub. Ermənistan dövlətinin o rəhbərliyi də, o qondarma Dağlıq Qarabağ Respublikası deyirdilər. Onun heç rəhbərliyi filanı yoxdur, hamısı qaçıb gizlənir. Yəni silah gətirsələr də xeyri yoxdur, gətirməsələr də xeyri yoxdur. Onsuz da erməni ordusu səngərləri qoyub qaçır, silahları qoyub qaçır, texnikaları qoyub qaçır. Dünyanın tarixında, hərb tarixində bu qədər biabırçı səhnə olmamışdır. Bu qədər biabırçı səhnə olmamışdır. Ermənilər çıxırdı, Rusiya kanallarında çıxırdılar, bülbül kimi ötürdülər. Sonra bu sosial şəbəkələrdə ötürdülər ki, bizim belə ordumuz var, bir belə döyüşürük. Tarixən ermənilərin nə dövləti olmayıb, nə bunların ordusu olmayıb. Belə
Qaçaq quldur formasında ötən əsrin əvvəlində də kimisə deməli silah tutsunlar, vursunlar, qaçsınlar, xəyanət eləsinlər. İndiki halda qəhrəman Azərbaycan övladları erməniləri o hardan gəlib ora qədər qovurlar. Və o silah kimsə də versə də xeyir yoxdur, verməsə də xeyir yoxdur. Eşad Bey, biz Rusiya kanallarında Azərbaycan əleyhinə müsahibələrin, debatların aparıldığını müşahidə edirik. Rusiya televiziyalarının bu müharibəyə, bu işğalçı rejimin ərazilərin təmizlənməsinə qarşı olan aqressiyası nəyin nəticəsidir? Əvvəlan, əvvəldən ümumi siyasət belə olub, Ermənistan tərəfini tutublar. İkinci, orada olan adamların əksəriyyəti satılmış, satılmağa meyilli adamlardır. Onlar çoxlu təkliflər ediliblər. Bu bizim əlimizdə də faktlar var, sübutlar var ki, o Salavoyundan tutmuş, o birisi, bu birisi. Bunlar o deyir it yalına meyil edilən kimi bunlar həmin o yala meyil ediblər. Ermənilərin 5-10 manat quruşuna, qəpiyinə onlar meyil ediblər və ona görə onlar heç təsadüfü deyil ki, onları müdafiə edirlər. Eləsinlər. Salavoyev olsun, Bağdasaryan olsun, orada Şahnazaryan olsun, nə bilim o birisə o telepuziklər çıxıblar. Nə deyirlər, nə desinlər. Nə deyirlər desinlər, orada nə qədər hürürlər hürsünlər, Azərbaycan ordusu heç kəsə heç nəyə baxmadan ərazilərimizi işğaldan azad edir. Görürsün, millət nə qədər qürurlanır, millət nə qədər sevinir. Bizim tarixdən, dədə-babadan, yox, lap əvvəldən belə dəfələrlə dövlətimiz olur. Biz o gələnəkdən gələn bir millətin torunlarıyıq, belə deyək. Deyək ki, kimsə də o televiziyaya çıxdı, dedi, demədi. Biz dövlətin nə olduğunu da bildik, ərazi bütövlüyünün nə olduğunu da bildik. Açıq deyirəm ki, biz işğal altında olan bütün torpaqlarımızı qaytaracaq. Hələ bu mərhələdə buranı qaytarırıq. Növbəti mərhələdə o Ermənistan deyilən dövlətin əraziləri bizim ərazilərimiz. Dədə baba torpaqlarımızdır, biz onları da qaytaracaq. Heç kəs belə fikirləşməsin. Eşad Bey, biz müşahidə edirik ki, hazırki dönəmdə bir insanlar təxribata çəkmə prosesi var. İnsanlar hər bir rejim qaydalarını pozmağa çalışır müəyyən bir qruplar. Bu ola bilərmi ki, müharibə ərəfəsində 5-ci kolon qızışsın? Qətiyyən, heç bir təxribata uyma olmaz. Hesab edirəm ki, ölkəmizdə böyük bir ruh yüksəkliyi var. 5-ci kolon nə fikirləşdi, nə fikirləşmədi, bütün bunlara uymaq lazım deyil. Hamı ehtiyatlı olmalıdır, müharibə şəraitində yaşayırıq. Hər şeyə hamı diqqət yetirməlidir. Heç bir panika, ruh düşkünlüyə səbəb olacaq bir hadisə baş qoşmamalıdır. Əgər kimsə təxribatla məşğulluq, kimsə də hansısa qanunsuz əməllər eləmək istəyirsə və yaxud da bir xaos yaratma istiqamətində fəaliyyət göstərirsə, dərhal elliklə onun qarşısını almalıyıq. Böyük vətən müharibəsidir. Vətən müharibəsinin, ümumiyyətlə, müharibə qanunlarına hamımız riayət eləməliyik. Aşağıdan yuxarı. Bir sıra siyasətçilər qeyd edirlər ki, Dağlıq Qarabağın və digər ərazinin işğaldan azad olma prosesinin bu qədər sürətlə və bu qədər uğurla getməsi regionda Rusiyanın nüfuzunun aşağı salınmasına gətirib çıxarır. Bu fikrinə razısınız? Bizim əsas məqsədimiz kimisə nüfuzun aşağıya düşüb-düşməməsi deyil. Bizim əsas məqsədimiz torpaqlarımızı işğaldan azad etməkdir. Bu məsələdə kim bizə müttəfiqdir, onun nüfuzu qalxacaq. Kim bizim əleyhimizədir, onun nüfuzu düşəcək. Kimliyinə asılı olmayaq. Ona görə biz hədəfə doğru yönəlmişik və məqsədimizə qısa müddətdə çatmaq üçün əməli addımlarımızı davam etdirməliyik və açıq deyirəm ki, çox qısa müddətdə torpaqlarımız işğaldan tam azad olunacaq. Azərbaycanla Ermənistan arasında o sərhəd məsələsi var. Bizim əsgərlərimiz dayanacaq orada. Heç bir sülh məramlı qoşun, o birisi qoşunu bizim ərazimizə istəyirdilər. Qətiyyən onların gəlməsi filanı mümkün deyil. Azərbaycan ordusu sona dək ərazilərimizi düşmənin azad edəcək. Heç kəs də belə tərəddüdə filana uymasın ki, ateşkəs ola bilər, nə olar. Heç kəs dünyada heç bir qüvvə bizim haqq işimizə mani ola bilməz. Və biz də bu haqq işimizi tezliklə sona çatdıracaq. Eşad Bey, belə görünür ki, erməni siyasətçiləri ilə baş nazir Nikol Paşinyan da çalışır ki, Dağlıq Qarabağa Rusiyanın sülh məramları yerləşdirilsin. Buna ehtiyac var mı? Yoxsa Nikol Paşinyan və Ermənistan hökuməti bununla nə etmək istəyir? Nikol Paşinyan da Ermənistan hökuməti də çırpınır. Boğulurlar, onlar saman çöpünə yapışmaq istəyirlər. O eşəkə danışırdı, gedib Şuşada yallı gedirdi. İndi Rus qoşunlarını gətirmək istəyir. Heç bir Rus qoşunu və yaxud başqa ölkənin sülh məramlı qoşunu Azərbaycan arasında olmayacaq. Ona biz imkan verməyəcək. Döyüş meydanında biz məsələni həll edirik, status quo-nu da dəyişmişik. Azərbaycan yuridiksiyasına deməli, bu Qarabağın bu bölgə işğal altında olan bölgələrdə daxil olacaq. De yuri də bizim nəzarətimizdə olacaq. De facto da hansı qayda istəyirik biz oranı idarə edəcəyik. Heç bir ölkənin
qoşunu Azərbaycan arasında olmayacaq. Heç kəs də belə illüziyayla filanla yaşamasın. Bu müharibə demək olar ki, bütün dünyanın diqqət mərkəzindədir. İstər beynəlxalq təşkilatların olsun, NATO kimi, istərsə də digər dövlətlərin diqqət mərkəzindədir və nəticəsini hamı çox maraqla gözləyir. Və eyni zamanda da Azərbaycan cəmiyyətində müəyyən qruplar ermənilərlə birgə yaşamağı təbliğ edirlər. Bu müharibədən sonra, bu qədər şiddətli gedən döyüşlərdən sonra azərbaycanlılarla ermənilərin Dağlıq Qarabağda və yaxud işğal edilmiş digər bir ərazilərdə yaşanması mümkündürmü? Müharibənin getdi bu şəraitdə bütün hamı fokuslaşmalıdır torpaqlarımızı işğaldan azad etməyə. Ordumuz azad etməlidir, bütün elliklə biz müdafiə eləməliyik. İndi bu sürk quşları çıxıblar ortaya, bunların əksəriyyəti qrant alanlardır. O təşkilatdan, bu təşkilatdan. Əvvəldən demişəm, mən skeptik yanaşıram. Niyə bu qrant alanların əksəriyyətinə mən skeptik yanaşıram? Çünki heç kəsə elə belə pul zat vermirlər. Bu məqsədlə verirlər. Bunlar da özlərini sürk quşları, sürk qaran quşları göstərirlər. Qətiyyən elə şey yoxdur. Biz torpaqlarımızı işğaldan azad edirik. Bir yaşansı bir yaşayışdan danışırlar. Nə bir yaşayış? Biz ermənilərlə burada əsirlərlə yaşamış ermənilər istənilənlə xəncərlə bizə arxadan zərbə vurur. Burada erməni yaşayırdı. Erməni zat yaşamayıb, heç bir birgə yaşayışdan da söhbət edə bilməz. Kim Azərbaycan qanunlarına tabi olmaq istəyirsə, deyək ki, onlar adi qaydada Azərbaycan vətəndaşı kimi ölkəmizdə yaşaya bilər. Amma şəxsən mən ermənilərin bu ərazidə yaşamasını qətiyyən əleyhinəm, açıq deyirəm, açıq hörmətlə deyirəm. Çünki bu ərazidə yaşayan bu ermənilər Azərbaycan əleyhinə fəaliyyət göstəriblər. Müəyyən qurumlar yaradıblar, təşkilatlar yaradıblar, Azərbaycan ərazi bütövlüyünü bölməyə çalışıblar. İndi bunları və yaxud bunların övladlarını bir də yetək ərazimizdə, qucağımızda saxlayaq ki, sonra bir dənə bir xəncərdə vursunlar. Qətiyyən elə şey yoxdur, o müharibə getdiyi bir vaxtda, o birgə yaşayışdan danışan adamlar barədə də mən şübhəli fikirləşirəm. Ki, bunları kim söylədi, danışırlar bunlar. Misal üçün, dövlət danışar, dövlət başçısı danışar, başa düşürəm. Yəni, beynəlxalq aləmə nəyisə göstərmək lazımdır ki, biz deyək ki, əhalinin işimiz yoxdur, bu bizim işimiz yoxdur, o bizim işimiz yox. Amma bir qisim çıxıb, bunlar da bir qaranquş kimi. O fəton əlini öpənlər var. Çıxırlar televizor səhərdən axşamacan, bunlar çıxır. Bunlar əsasən o birgə yaşayışından danışır. Mən də açıq deyirəm ki, onlar fətonun əlini öpən adamlardır. Və gesini araşdırdığında bizim hüquq mühafizə orqanları da bunlar barədir. Bax, bu tip adamlardır. Və şübhəli adamlardır onlar. İndiki halda ordunu müdafiə eləmək lazım, dövləti müdafiə eləmək lazım, ali baş komandanı müdafiə eləmək lazım. Bunlar bunu qoyublar bir tərəfə, ermənini müdafiə eləməklə məşğuldurlar. Həm də cəmiyyəti maraqlandıran suallardan biri budur ki, bu müharibə nə vaxta qədər davam edəcək və nəticə real olaraq nə olacaq? Faktiki olaraq biz müharibəni udmuşuq, qalib gəlmişik biz. O xırda məsələlər var ki, bunu həll eləməliyik. Bir də lap son anda olsa belə ehtiyat əldən verməməliyik. Hələ ərazilərimizdə düşmən ordusunun qırıntıları qalıb, onları təmizləməklə məşğul olacaq. Amma faktiki olaraq biz müharibənin taleyini də həll eləmişik. Azərbaycanın ərazi bütövlüyünü tam təmin eləməyimizə çox az bir vaxt qalıb. Xalqımıza da mən bu son qələbəni arzulayıram. Hamımız birlikdə o qələbəni birlikdə qeyd edəcəyik.